İkinci Qarabağ savaşı qələbənin ardında gözü yaşlı ailələr, yarımçıq qalmış taliyələr qoydu. Hələ də oğul, yoldaş, qardaş yolu gözləyən, onların ölümü ilə barışmayanlar var. Vətən müharibəsi şəhidimiz Rəhim Hüseynovun xanımı, şəhidlikdən sonra ön cəbhədən çantası, döyüş paltarları gəldi. Yudum, ütülədim, şifonerə yığdım. Sanki yenə geyinəcəkmiş kimi deyərək, göz yaşlarına hakim ola bilməyib. Qeyd edək ki, Rəhim Qədiroğlu Hüseynov 1984-cü ilin iyulunda Zərdab rayonunda dünyaya göz açıb. Azərbaycan Silahlı Qüvvələrinin mayoru Qədir Hüseynov Qubadlı uğrunda gedən döyüşlərdə şəhidlik məqamına yüksəlib. Allah rəhmət etsin.